Roza xanım bizə baş vurduğu zaman dizində və ayaqlarında şiddətli ağrılardan şikayətçi idi. Pasientin günlük yaşam aktivitələri əngəllənmiş durumdaydı. Uzun məsafə yeriyə bilməmə, pilləkənib çıxa bilməmə, gecə yatdığı zaman ağrı şikayətləri və s. kimisindən durumları var idi ki və kliniğimizə baş vurduğu zaman biz də pasienti dəyərləndirdikdən sonra durumuna uyğun müalicə protokolunu tərtib etdik və bizdə hal-hazırda 6 gündür müalicə alır. Şükür Allaha, yaxşı. Allah doktoru kömək olsun. Çox yerlərə müraciət elədim. Ayaqlarımda çox ağrı var idi. Möhkəm ağrılar vardı, yata bilmirdim. Gecə səhərəcə ağrılar məni öldürürdü. Həkimə təşəkkür edirəm. Təşəkkür edirəm həkimə. Yoldaşım üçün möhkəm ağrı idi. Çox yerə müraciət elədik, xeyrin görmədik. Masallı təvabət klinikasına yönləndirdilər. Gəldik Günel həkimin yanına, sağ olsun. Bir həftədə normal əməli başlı yeriyir. Gerçəkdən də pasientimiz gəldiyi zaman yeriyə bilmirdi. Gecə ağrıları var idi. Gün içərisində davam edən ağrılarından şikayətçi idi. Ayağında ödəmi vardı. Əlavə bundan əlavə ödəmin olması dərəcədə hərəkət məhdudiyyətinə ağrılara gətirib çıxarırdı. İndi isə pasientimiz bir həftəlik müalicə nəticəsində durumu çox yaxşıdır. Mən də sizə öz təşəkkürümü bildirirəm. Bizi seçdiyiniz üçün, bizə inanıb güvənib müalicəni qəbul edib davam etdirdiyiniz üçün çox sağ olun.